Salam, mən dil kökəni ilə bağlı bir rubrika çəkirəm və bu günü ilk dildə, ilk səslərlə bağlı dünya dilçiliyinin gəldiyi qənaətlərdən danışmaq istəyirəm. Əvvəlki bölümlərdən də gördüyümüz kimi, dünya dilçiliyi 18-ci əsrdən günümüzə geniş formada inkişaf etmişdi və bunun üzərinə dünya dilçiliyi və dilçilər ilk dilin hansı formada, necə formalaşması ilə bağlı uzun-uzun müzakirələr aparmışdı, əsərlər yazmışdı, məqalələr yazmışdı. Lakin bununla yanaşı, onlar ilk dilin hansı köklərdən və ya hansı sözlərdən formalaşması ilə bağlı konkret bir fikir deyə bilmir. Bununla yanaşı, dilçilər ilk dildə hansı səslərin olması ilə bağlı da uzun-uzadı müzakirələr aparmış, əsərlər yazmış və məqalələr yazmışdı. Yaxşı, bu yazıların nəticəsində onlar ilk dildə hansı səslərin olduğunu müəyyənləşdirə bilmişdimi? Gəlin baxaq. Sözsür, Lalinqa nəzəriyyənin banisi hesab olunur. Bu nəzəriyyə görə tarixən dil arxası samitlər din önü samitlərə keçidi baş verir. O, proto-Hindi-Avropa dillərində bütün sait səslərin təxminən E-O formasında olduğunu və bu sait səsin də qədim Lalengar samitlərin törəməsi olduğunu iddia etmişdi. Yəni, ilk dil haqqında ulu dil ilə bağlı ən möhtəbər nəzəriyyələrdən biri hesab olunur, Lalengar dil nəzəriyyəsi. Və bu dil nəzəriyyəsinin banisi Sözür və onun davamçıları hesab edirdi ki, ilk dildə sözlər dil arxası Lalengar samitlər olmuşdu və saitlər daha sonra samitlərin törəməsi kimi meydana gəlmişdi. Eyni ilə Marda samitlərin ilkinliyini düşünürdü. Andreyevin fikrinə görə isə ilk səs A saiti olmuşdu. Melitskova görə isə A saiti Hır Lalengal samitindən törəmədi. Sivitsin də Lalengal nəzəriyyəni məqbul hesab edir. K, H, K, G samitlərinin inkişafında X və H samitlərinin ilk olduğunu qeyd edirdi. Xahiş edirəm, bura diqqət yetirin. Göründüyü kimi, dilçiliyin baniləri ən möhtəbər alimlərindən danışırıq. Və bunlar ilk səslər haqqında gəldiyi nəticə budur. Və bunu qoyun qırağa, Switchin nə qeyd edir? O düşünür ki, K, X, H, G kimi səslərdə ilk səs X və H səsləridir. Lakin, mənim apardığım təhlillər göstərir ki, ki, xı, hı, gı, ğı kimi səslərlə bağlı olan bütün sözlər yalnız bir ki səsi ilə bağlıdır. Və bu arada qeyd edim ki, ki səsi də şərtidir. Ki səsini hı düşünün, gı düşünün, xı düşünün, fərq eləmir. Amma bütün bu səslərin yalnız bir baza səsdən formalaşıb. Yəni, ki, xı, hı, gı, ğı kimi səslərlə tələffüz olunan bütün sözlərin kökü yalnız bir səsdir. Bu möhtəbər alimlər buradakı səslərin belə kökünün iki səslə görür. X və X kimi. Yəni, burada böyük fərq var və düşünə bilərsiniz ki, bax, Rəşad Tahiroğlu bugün 9 baza samit səsdən birini 2 kimi göstərib, onun 2 səsindən X, X, G kimi səslərin ayrıldığını göstərir. Və bu, digərlərinin göstərdiyi fikirlə eynidir. Yəni, mən qeyd etmək istəyirəm, bu eyni deyil. Onlar düşünür ki, ilk anda ilk insan X və X səsini deyib. Yəni, dolayısıyla ilk sözlərdə X səsi ilə olan sözlər olub, X səsi ilə olan sözlər olub. Mən isə qeyd edirəm ki, ki, X, H, G kimi fərqi yoxdur. Bütün bu sözlərin baza samiti yalnız birdir. Burada ikincisi yoxdur. O digər ikinci, üçüncü, dördüncüsü daha sonra qırtlaqdan dilin ucuna doğru inkişaf baş verdikdə ayrılacaq. Burada K və H və ya X və G iki səs yoxdur. Bütün bunları etiqad edən yalnız bir səs var. Meller samitlərin ilk olduğunu qeyd etmişdi. O, proto-Avropa, proto-Hami samit dilləri üçün 5 laringal samit səs olduğunu iddia edir. Bomhardt da proto-Nastratik dillərdə söz köklərinin samitlə bağlı olduğunu qeyd etmişdi. Joseph Grimberg ilk insanın çıxartdığı səsləri müəyyənləşdirmək üçün körpələrin üzərində araşdırmalar aparmış və o, İlk səslərin M, A, İ səsləri ola biləcəyini düşünmüşdü. Merit Ruhel də bu fikri təsdiqləyir və o ilk səslərin müəyyənləşdirilməsi üçün körpələrin ilk çıxartdığı səslər kimi M, N, A, İ səsləri ola biləcəyini düşünmüşdü. Gördüyünüz kimi, Grimberg, Ruhel, Sözsür kimi dilçiliyin möhtəbər alimləri ilk dil haqqında və o ilk dilin ilk səsləri haqqında əsas səslər kimi samitlərin olduğunu, lalengar samitlərin olduğunu düşünmüş. Lakin bununla yanaşı, onlar
Məsəl üçün, Q, X səsinin eyni anda çıxarıldığını düşünün. Mən isə qeyd edirəm ki, ilk insan 9 baza samit səs çıxartmışdı. Və bu 9 baza samit səs burada göstərilir. Və göründüyü kimi, Q səsi digər, onun törəmələri üçün yalnız bir formadır. Yəni, bu digərləri min ikisi eyni anda yoxdur. Və ya P səsinə baxaq. P, V, F səsi. Və bunun digər dillərdə ola bilsin bənzəri. Yalnız bir səsdən çıxır. Və ya S səsi. Türk dilləri üçün S və Z səsləri S səsindən ayrılır. Amma biz digər dillərə baxası olsaq, məsəl üçün, ingilis dilində TH ilə göstərilən pərtək Z-nin olduğunu və ya rus dilində Ç-nin olduğunu görürük. Amma bütün bunların hamısı nədir? Məna verən yalnız bir S səsindədir. Digərləri isə törəmədir. Yəni, yenə deyirəm, bəziləri bəzən düşünür ki, mən K səsindən K, X, H, G kimi səslərin ayrıldığını göstərirəm və bu əslində dilçilikdə bəlli olan məsələdir. Xeyr, dilçilikdə K səsindən X, H, G kimi səslərin olduğu bəllidir. Lakin onların yalnız arxasında bir səsin olması məsələsi. Mənim dediyim qədər qəti formada məlum deyil, müəyyənləşdirilməyib və ya bütün bu səslərin hamısının yalnız bir kökdən ayrılması məsələsi. Mənim dediyim formada, qəti formada qoyulmuyor. Əsasən belə bir fikir var. Məsələn, B səsi üzərindən götürsək, bəli, dilçilikdə bəllidir ki, B, P, F, H səsləri eyni səslərdir. Lakin burada məsələnin bir balacada fərqi var. Mən deyirəm ki, bu 4 səsdən ilk dildə yalnız biri var. Digərləri isə törəmədir. Və biz beləliklə, bütün bunların üzərinə belə gördüyümüz kimi dilçilərin gəldiyi qənaət budur ki, ilk dildə əsas əksəriyyət, Andreyevdən başqa, əksəriyyətin gəldiyi nəticə budur ki, ilk səs samitlər olmuşdu və o samit səslər bəziləri 5 deyir, bəziləri p, b deyir, bəziləri m, n, p deyir. Bundan digər səslər ayrılıb və zamanla sözlər bu formada inkişaf etdirilir. Mən isə qeyd edirəm ki, ilk dildə 9 baza samit səs və 4 baza sait səs olmuşdu. Və bunlar eyni anda sait samit köklər və saiti samitin sağına keçən köklər olaraq, mən saiti samit köklərə birinci kök, saiti samitin sağına keçən kök isə ikinci kök deyirəm. Yəni, dolayısıyla birinci və ikinci kök olaraq, eyni anda ilk insan 36 birinci kök, 36 ikinci kök demiş və daha sonra bunların toplanmasından 3-4 səsli söz yuvaları formalaşdırmışdı və bunun üzərinə dil inkişaf etmişdi və daha sonra isə proto dil ailələri ayrılmışdı və daha sonra bu dil ailələri öz daxilində yeni qrammatik qaydalar formalaşdıraraq inkişaf etmişdi. Yaxşı, dilçilər saitin var olduğunu belə qəbul etmək istəmir. Onlara görə sait səslər törəmədir. Mən isə qeyd edirəm ki, sait səslər törəmi ola bilməz. Yaxşı, sait səsləri bilmək bizə nəyi verir? Gəlin növbəti bölümdə də bu haqda danışaq. Mən Rəşad Tahiroğlu. Növbəti bölümdə görüşmək ümidi ilə.